Xarici İşlər Nazirliyinin sözçüsü Hami Aksoy bildirib ki, rəsmi Ankara qərarı müsbət qiymətləndirir. Amerika Dövlət Departamentinin PKK terror qruplaşmasının 3 dəstəbaşının kimliklərini və yerlərini təsbit edəcək məlumatların verilməsi qarşılığında pul mükafatı ayırmasını alqışlayırıq. Bu addımın terrorçu PKK, onun İraq və Suriyadakı qollarına qarşı mübarizə ilə dəstəklənməsini də gözləyirik, deyə Aksoy vurğulayıb. Qeyd edək ki, Amerika Dövlət Departamenti terrorçu PKK-nın rəhbərlərindən olan Murad Karayılanın başına 5 milyon dollar, Cemil Bayıqın başına 4 milyon dollar, Duran Kalkanın başına isə 3 milyon dollar mükafat təyin edib. Bu, departamentin ədalət üçün mükafat proqramı çərçivəsində müəyyənləşdirilib. Xatırladaq ki, Dövlət Departamenti İmmiqrasiya və Vətəndaşlıq haqqında qanunun 219-cu bölməsinə əsasən 1997-ci ildə PKK-nı Amerika üçün təhlükəli olan terrorçu təşkilat kimi tanıyıb. 2001-ci ildə isə global terror ünsürləri siyasına daxil edib.